İnsan yaşı müəyyən həddən sonra, 55-dən sonra adətən qadınlarda normal sayılan bu yaş sayılır. 53-55 sayıdan sonra klimaks dövrü başlayır və insan klimaks dövrünün müddəti aşdıqdan sonra adətən qadınlar cinsəl istəklərini tamamilə olmasa da maksimum həddə itirmiş olurlar. Minimal səviyyə düşür. Kişilərdə də bu 60-dan sonra başlayır. 60-lardan sonra başlayır bu istəyin ölməsi və bu istəklərin ölməsi, artıq cinsəl tələbatın minimum həddə enməsi cinsəl münasibətlərini çox minimal həddə endirir. Amma eyni zamanda da artıq müəyyən yaşamın son mərhələsi olur. Çünki müəyyən o həyat dönəmindəki ailə, uşaq və müəyyən qızğın həyat tərzinin son dönəmi olduğu üçün bu dönəmdə artıq övladların uzaqlaşdığı, hər kəsin problemləri və ya ailələri ilə bağlı münasibətləri ayrıldıqca iki insanın, iki partnyorun artıq 55-dən sonraki münasibətləri daha çox bir-birinə qayğı münasibətləri fonuna keçir. Bir-birini daha çox anlamağa, bir-birini daha çox dəstəkləməyə, bir-birinə daha çox nazı ilə oynama kimi çıxır. Bir-birindən daha çox zaman ayırma müddəti başlayır ki, o dönəmə əsasən məhəbbət mərhələsi deyirlər ki, o dönəmdə daha çox bir-birinə olan həm qayğıları, həm ehtiyacları, həm də bir-birlərinə olan istəkləri sosial fondakı və eyni zamanda da sosial və fərdi münasibətlərdəki istəkləri daha yüksək olur ki, buna məhəbbət mərhələsi deyirlər.